xoş xəbər. Yoldaşlar, salam. Gəlin bu xoş muştuluğa qulaq asın. Bu təsvir olan kitaba və diqqətlə bu namara qulaq asın. Və yadınızda qalsın ki, hər vaxt bu səsi eşitsiniz. Səfəni çöndəlir. Bilimli təsvir. Əvvəldə. Əvvəli zamanda fəqət Allah var idi və ondan sonra hər nə qələm uluqdur və bəs. Allah yaxcı idi və hər niyə hükumət edin. Özür ki, bu təsvirdə görürsünüz, Allah dünyanı yarattı və ışığa dəstur ışıq vermək verdi. O günü bəraya səltənət günüz və ayı bəraya səltənət eləmək bir gecə yarattı. İkinci təsvir. Allah danışar. Bu kitab ki, bu təsvirdə görürsünüz, müqəddəs bir kitabdır. Bu Allahın kəlamidir və Allaha görə və onun yollarına görə bizlə danışır. Allah hamı adamları istəyir. Biz Allahdan uzaq düşmüşük, amma bu kitab-ı müqəddəs tənha vəsilədir ki, eləyə bilərik onun tərifi ilə Allahla barışaq. Bu doğrudan nağıllar ki, biz onları deyirdik, hamısı kitab-ı müqəddəsdə deyirdiklər. Üçüncü təsvir. Yaratmaq. Allah hər nəni öz kəlam və danışığı ilə yaradıb. O hər nəni yaxcı yaraddı. O əvvəl yer, dağlar, dəryaları və çayları düzəltdi. Sonra hamı mövcudatı dilini yaraddı. Balıqlar, suda, quşlar, göydə və yerin üzündəki heyvanları. Allah hər nəki yaratmışdı, onlardan razı idi. Çünki hamısı yaxcı idilər. Dördüncü təsvir. Adəm ilə Həvva. Bəs Allah əvvəli insanı kişini və əvvəli insanı arvadı yaratdı və onlara Adəm ilə Həvva ad qoydu. Allah Adəm ilə Həvvaya qüdrət verdi ta, ayrı mövcudata hökmranlıq edir. Onlar Allahın yoldaşlarıydılar. O bağdaşı onların məhəllizində yerlər idi, Allahla müşahişət bağlar idi. Allah onlara icazə verdi ki, hamısı meyvələrdən ki, o bağda vardı, yemək üçün istifadə edirlər. Bir dənə ağaçdan. Soldakı təsvirdə görürsünüz ki, onlar Allahın sözündən tərbiyyəcə edib və o ağacdan ki, görək meyvəsindən yemeydilər, yedilər. Onlar bir itaətlik ilə günah elədilər və öz əhdlərin ki, Allahla bağlamışdılar, sınırdılar. Sağdakı təsvirdə görürsünüz ki, Allah onları bağdan atdı işlə və bu tərbiyyə ilə onları təmin elədi. O zamandan ta əl-ana kimi hamısı adamlar gərək o şeylər üçün ki, ehtiyac varları və onları ələ gətirmək üçün rəhmət və təsirlik çəkəndir. Və ona görə ağrısın, məribçiliyin və bir dəxələ ölümü təhammül edilir. Beşinci təsvir. Qabil ilə Qain. Adəm ilə Həvvanın iki dənə oğlanları var idi. Kağıtları Habil ilə Qain. Qain qardaşına həsudçılıq elədi və bir gün onu öldürdü. Allah özür ki, Adəm ilə Həvvanın günahlarına xatir tənbih elədi, Qaini də bir günahına görə tənbih elədi. Biz hamımız Adəm ilə Həvvanın nəslindənik və günah eləməyi də onlardan ərz almışıq. Və biz zatən günahkarıq. Günah insanı Allahdan ayırar. Biz günahlarımıza görə gödək tənbih olaq. Altıncı təsvir. Nuhun keçdisi. İllər keçdi və Adəm ilə Həvva üçün çox uşaqlar dünyaya gəldi. Bu adamlar da çox günah elədi və Allahdan uzaq düşdülər. Mərdümün günahı o qədər çox aldı ki, Allah təsmin tutdu onları bir dənə böyük tufanın nabud idi. Fəqət bir dənə adam vardı ki, Allah izləyirdi və ondan itaat edirdi və onun adı da Nuh idi. Allah Nuh'a dedi ki, bir dənə böyük keçdi düzəldə. Allah istədi bu keçdinin tərifi ilə Nuh'unla xanavadəsin tufandan nicat verir. Nuh da tamamı o illər ki, istəyir keçdini düzəldə, mərdum ilə Allahın ədalətinə görə danışır və hoşlar verir. Amma mərdum onun hoşları ilə qulağı asmadılar və təvəccüh edəmədilər və günah eləməkdən əl çəkmədilər ta o tufandan nicat tapanlar. Yeddinci təsvir. Böyük tufan.
Allahın dəsturu ilə Nuh hər heyvandan və canivərdən öz keçdisinə gətdi. Nuh arvadı və üç dənə oğlu və gəlinlərin keçdinin içinə gətdi. Sonra Allah qapıları örtdi və bir dənə böyük yağış göndərdi. Bəli zattaqda bu tufandan da gecikmişdi. Nuh xanımadası ilə o keçdinin içində əmandıydılar. Amma onlar ki keçdidən eşikdəydilər, boğuldular. Nuh nicat tapdı üçün Allaha iman var idi və ondan itaət edirdi. Səkizinci fəsir İbrahim, Sara və İsfah Neçə nəslər keçdi və Nuhun oğlanlarından neçə dənə böyük qəbri təşkil tapdı. İbrahim bir kişi idi ki, Allahı istərdi və ondan itaət edirdi. Allah İbrahimə qor vermişdi ki, onun nəslindən bir dənə böyük millət pədida edir. İbrahim və arvadı Sara uşaqları yox idi. Amma cənab qor ki, Allah onlara vermişdi, ona iman gətirdilər. Bu təsvir nişan verir ki, onlar qozalıqda bir dənə uşaqları oldu ki, adı İshaq. İbrahim və İshaq İsa'nın əzdadından idilər. İsa Məsih o kəs idi ki, insanları izad vermək üçün yerə gəldi. Dokuzuncu təsvir Musa və Allah İbrahimin nəslindən bir dənə böyük millət düzəldi ki, adı Bəni İsrail idi. Musa İbrahimin nəslindən idi və Allaha çox etiqad var idi və ona itaət edirdi. Bir gün Allah Musanı bir dənə dağa çağırdı və öz qanununu ona verdi, ta İsrailin mərzumuna örgədə. Bu təsvir Musanı görsədi ki, dağdan ənir yaşayır və əlində Allahın kətibəsi ki, qəvanin onda yazılıb gözə görsənir. Allah istəyir, amma o qəvanindən və fərmanlardan itaət edir. Onuncu təsvir 10 dənə fərman O qəvaninin bəzisin və Allahın fərmanlarını biz burada görürük. Bu fərmanlar bizə öyrədir ki, Allahı çox istəyək və ondan itaət edək. Allahın əvvəli fərmanıdır ki, botları və heyvanatın əksləri və şeyləri pərəstiş eləməyək. Və fəqət o tək Allah ki, haqiqi var idi. Mərdümün hamısı görək, həftənin bir günü Allah'a ibarət edənlər. Sonraki fərman odur ki, uşaqlar görək, dədənəmədən itaət edərlər və onlara ehtiram edərlər. Sol təsvirdə aşağı qısmən. Allahın qanunun buyuruyor ki, biz görək, birinin ölməyinə bahis olmayaq. Görək, zina eləməyək. Biz görək, oğurçuluq eləməyək və ya bir kəsül malına təməs almayaq. Allah bizdən istəyir ki, onun qəvanini rəayət edir. Onbirinci təsvir Bəşərin günahları qurbanı eləmək O günlər hər vaxt insan Allahın qanununu sındırmaqla günahını təşəbbül idi, görək bir dənə quzu Allah xatir və günahlarına görə qurbanı edir və o günahkar adamın əvəzinə o quzu qurbanı edir. Quzu bir səmbol idi ki, Allahın fristadəsi İsa Məsihdən. İsa Məsih istədi ki, hamlı mərdümün bağışlamağına görə bu dünyaya gələr. Bu Allahın quzusu idi ki, cananın günahını götürdü. İsa Məsih o ölmək ilə o çubuq səlibin üstündə bizim günahlarımızın qurbanısı yoxdur. İsa Məsihə iman gətirir və öz günahlarımızı etiraf edir. Tövbə edir və günah beyləvi eləməkdən əl çəkir və Allah da sizə günahlarınızı bağışlar. On ikinci təsvir Məryəm ilə Yusuf Əlan görəcəyib ki, nə cür İsa Məsih dünyaya gəldi. Çox vəz qabaqdan Allah qor verdi ki, bir nicat verən göndərəcək. Səbdəki təsvirdə verişdiyi görəsiniz ki, göydən gəldi ta Məryəm-i Bakirəni müraqat edir. Məryəm-i Bakirə bir şəxs ilə ki, adı Yusuf idi, namizəd olmuşudur. Verişdə Məryəmə dedi, Allahın ruhu sənə gələcək və sən hamilə olub və bir dənə oğlan dünyaya gətirəcəksən və onun adını İsa qoyacaqsan. Özür ki, rastdakı təsvirdə görürsünüz, Fereştə Yusufun yuxusuna gəlir və deyir ki, əgər Məryəmlə istəyirsən toy edəsən, qorma, məni gələn olma. Və bil ki, o ruhul qudus tərbi ilə hamilə oldu. O uşağın adı görək İsa olar. Mənisi nicat verəndir. O öz qominə günahdan nicat verəcək. Yusuf də Allahdan itaət edər.
onu tümdü təsvir. İsa Məsihin dünyaya gəlməki. Yusuf və Məryəm gödək bir şəhri ki, adı Beytirləhəm idi misafir edilir. Bəxt o şəhərə yetişdirilən misafirxanalar bunlar üçün yer yox idi. Və naçardılar bir məhəldə ki, qoyunlar və inəkləri saxlayırdılar qalarlar. Orada idi ki, İsa Məryəmdən dünyaya gəldi. O gizə mələkə çobanları ki, orada qoyunları saxlayırdılar, zahir oldu. Və İsa'nın təvəllüdünü Beytirləhəmdə xəbər verdi. Və sonra çox fərişdilər gövdə zahir oldular və Allahı tərif edədilər. Və çobanlar rizat verən kəsi ki, dünyaya gəlmişdi, Beytirləhəmə gətirdilər. On dördüncü təsvir. İsa ədib müəllimi. Səhvdəki təsvirdə İsa'nı 12-ci sinirinə görəsiz. Qovmi bəni İsrailin böyükləri ilə məşğul danışmaq Allaha görədir. Və qovmun müəllimləri və böyükləri İsa'nın elmindən, Allahın elmindən görə təəccüb edəsiz. İkinci təsvirdə İsa'nı görəsiz ki, mərdum ilə Allaha görə söhbət edir. Bəzilər onun təlimindən iman gətirdilər və ona itaət edədilər. Bəzilər də onunla müxalifət edədilər. Allah bizdən istəyir ki, İsa Məsihə iman gətirək və ondan peyrəvi edək. On beşinci təsvir. İsa'nın möcüzələri. Bu təsvirlər İsa'nın böyük möcüzələrini göstərdi. Səhvdə İsa bir nəfəri ki, mazərzadı kördü göstərdi ki, İsa ona nicat verir. Ətəbdəki təsvir bir dənə uşaqdır ki, ölübdir, görürsünüz ki, nənədədəsinin gözünün yanında dirildi. Və bir dəfələ İsa'nı görürsünüz ki, suyun üstündə yeri taşacitlərinə şikayət edilər yetişən. İsa Məsih çox möcüzələr edir ki, nişan verir, o Allahın fristarəsidir. Özür ki, İsa özü körləri bina və ölüləri dirildi, eləyə bilər ruhu qudusun tərifi ilə bizə də kömək edir. On altıncı təsvir. İsa şikəncə olur. İsa böyük möcüzələrlə can verdi və çox adamlar onun peyrəvi elədi. İsa mehribanıdır, o mərizləri şəfa verdi və Allahın yoluna onları göstərdi. O dünyaya gəldi, tab günahkarları nicat verir. Amma çox adamlar İsa'dan mütənəf verdilər. Sonra İsa onları günahkar bilirdi. Qovmi Yahudun rəhbərləri ona həsusçuluq elədi və ona iman yoxları idi. Onlar İsa'nı tutdular və çox yalanlar onun darıca deyidilər. Sonra onun başına tikanla taz qoydular və tüpürcəkləri onun üstünə atıydılar və onu məsxərə edirdilər. Amma İsa heç müqaviməti özündən nişan vermədi. O qabaqdan bilirdi ki, bu ittifaqlar düşəcək. O icazə verdi ki, günahkar insanlar ona əziyyət edərlər və onu öldürərlər. İsa Məsih dünyadan getdi, ta günahkarların qurbanısı olar. Bəzəliyimiz ki, biz insanlar gölək verirdik, o verdi. On yedinci təsvir. İsa'nı öldürdülər. Sərbazlar İsa Məsihini bir dənə səlib ilə mıxınla bağladılar. Onlar səlibi düz sağladılar və o səlibdən sallandı ta öldü. İsa'dan sonra iki dənə günahkar da büdür öldü. O zaman günahkarları büdür öldürməkə rəhmdir. Amma İsa heç vaxt günah edəmədi. O qurbani oldu ta hamısı günahkarların cəriməsi verə. Biz hamımız günah eləmişik və günahlarımıza görə məhkum və nabud olmalıyıq. İsa bu mücazadır ki, biz onun müstəhidik bizdən aldı. Əgər biz etiraf edək ki, günahkarıq və tamamı vücudumuzla bu günahlardan və piş işlərimizdən qayıdaq, Allah bizi bağışlayacaq. İsa iman gətirir və nicat tapır. On səkkizimizi təsvir. Məsihin qiyamı. İsa'nın düşmənləri piş elədilər ki, onu aradan götürdülər. Dərhal ki, büdürdü idi. Ondan sonra ki, İsa səlib üstündə can verdi. Onun yoldaşları onun cəsədinə bir dənə qarı apardılar və qarın qapısını böyük daşla bağladılar. İki gün keçdi və Məsih dirildi. Bəlkə ki, arvadlar onun qəbrinin üstündə gedirdilər, gördülər ki, o daş yerində döyülür və İsa'nın cəsədi qarda döyülür. Bir dənə, iki dənə firişdə gövdə zahir oldular və onlara dedilər ki, İsa orada döyülür. O dirilibdir. İsa öz dirilməyi ilə sabit elədi ki, həman həqiqi Allahdır.
İsa el-an da diridir ve onun kudreti şeytan ve ölümden ve çoktur. On dokuzuncu təsvir. Tuma iman getirir. Ondan sonra ki İsa ölümden durdu, neçə dənə şagirddən inə onunla gördülər. Ondan danışdılar ve hatta ondan qəza edildi. Bir dənə Məsihin şagirdlərindən Tuma adında bavər eləmədi ki o təzədən dirilibdi. O dedi, ta özüm şəxsən mıxların yerin onun bədənində görməsəm və onlara əl vırmasam iman getirmərəm. Bu təsvirdə görürsünüz ki, İsa zəxmlərinin yerini Tumaya görsədi. O ki gördü, Məsih doğrudanı dirilibdi, Məsihin ayaqlarına düşdü və Allahdan dedi, ey Allah, ey mənim Allahım. İsa dedi, xoş o kəslərin halına ki, məni görməmiş iman gətirəcəklər. Yirmimci təsvir. İsa'nın göyə getməyi. Ta 40 gün İsa'nın ölümündən durmağından sonra onu təsiri özü mərdimə göstərdi. Çox adamlar onu gördü ki, o dirilibdi. Bəran onu vəsidir ki, gedə görə Allah'ın yanına. O işi ki, onun üçün gəlmiş idi, onu gördü. İsa şagirdlərinə dedi ki, hamıya və hamı yerdə bu xəbəri verin. Şagirdləri onu gördülər ki, o göyə getdi və ondan sonra iki dənə kişi ki, ağ libas deymişdilər, zahir oldular. Və dedilər, Məsih özür ki, getdiyi yerə gələcək. Ta o zaman ki, yetişən Məsih gözə qalacaq. O kəslər ki, ona iman gətirdi və ondan peyrəvi ediblər, gözə olan üçün yer düzəldi. Əziz dostum, sən necə? Özündən sual soruşubsan ki, aya İsa iman varım? Aya bunun amadəlisi varım ki, vəxti yerə gəlsə, ona mülaqat edə biləcəksən? Yirmi birinci təsvir. Səlim. İsa Məsih öz canını verdi ta bizi günahların uzaqlasındakı ölümlə yoxluqda nicat edin. O, heç vaxt günah eləmədi və ölməci ilə günahlar ki, bahis olaydı, bizi Allahdan ayrıla yoldan götürdü. Səlif bizi cin bunu yadar eləyirdi. Bu, həqiqətdir ki, İsa qurbanı oldu. Buna xatir ki, bir günahdır. O, bizim günahlarımızın kəffarəsi verdi və buna xatirdir ki, bəxti Məsih Allah'a iman gətirək və tövbə edək, Allah da bizi bağışlar. Və xatirə iman beytadır ki, bizi Allahın uşaqları oxunur və sonra Allah ilə bəhrimənd oluyor. O biri təsvirdə bizə kömək edir ki, bilək Məsih olmaq nə məni və məhdumi varır. Yirmi ikincisi təsvir. İki dənə yol. İsa Məsih bizə öyrətdi ki, dinləyimizin yolunda iki dənə yol varmış. Əvvəlin yol ənli yoldur ki, günahla doludur ki, cəhənnəmin otuna və nabud olmağa müntəhi olur. Biz hamımız adamın nəslindənik və təbiyyətimizdədir ki, günah varımız. Və bu ənli yolda ayaq götürməyə İsa buyurur ki, ikinci yol ənsizdir və Allaha yetişəcək. Hər şəxs dinləyinin yolunda insaya et iman gətirdi, icad tapdı və zinləyisi Davidən qalar. O dəravi öz yolun ənli yoldan ənsiz yola ki, Davidanigi müntəhi olur təyir verir. O kəslər ki, bu ənsiz yola qədəm qoyacaq, heç buna məhkumiyyət yoxdur. Əgər təsmin tutubsuz ki, İsa iman gətirəsiz, xəlvətdə Allahla danışın və deyin. Ey Allah, mən etiraf edirəm ki, günahkaram. İman varım ki, Məsih səlibin üstündə günahlara xatir, mənə xatir özdür. Məni bağışla və mənim qəlbimi pak edə və məni öz xanımadın əfradından qərar ver. İstəyirəm İsa Məsihi bu dünyada və ayəndə də peyrəvi edəyəm. Və istəyirəm sənin mələkutundan olam. Ey Allah, səndən təşəkkür edirəm. Yirmi üçüncü təsvir. Allahın uşaqları. Bu təsvirdə İsa Məsihi görürsünüz ki, hamısı millətlərdə dünyada hər qom və dilinlə xoş gəlməkdir. Onlar İsa'ya iman gətirib və əlan Allahın uşaqlarıdırlar. Onlar ənsiz yolda Allahın mələkutinə qədəm qoydular. Allahın uşaqları hamısı bir xanvadədəndirlər və hamısı İsa Məsihdə imanına müttəhid oldular. Yirmi dördüncüsü təsvir. Dobarə mütəvəllid olmaq.
Bir gece bir tane mahalleme dini Yahudi ve nam-i Nikodemus İsa'nın yanına geldi. Ta Allah'a göre ondan haber aldı. Ona dedi, her kim isteyir Allah'ın Tanrı adasından koşula, gerek teze demek istiyorlar. Etleyin ki teze dünya gelir. Biz bu güzel ki özümüzü evet edeyek yokumuzdur. Ondan sonra ki Mesih iman getirdik, Ruhul Kudus bizim zindeyimize bağır olacak ve bize teze tevellüt verecek. Biz teze efrad olacak ve Allah'ın Tanrı adasından olacak. Yirmi beşimizin təsir, Ruhul Qudusun muzudu. Bu adamlar İsa'nın şagirdleriydiler. Bəlkü İsa Məsih göğe gitti, şagirdlerine qol verdi ki, Ruhul Qudusu olasın yollayacak. 10 gün insanın gitmeyinden Allah'ın yanına, İsa'nın şagirdleri birbirinin yanındaydılar. Ki birden Allah'ın qəbləki vədəsinin Ruhul Qudus hamıya nazir oldu. Ve şagirdlerine qudret taktılar. Ta ayrı dillerden danışarlar ve merdümle Allah'ın büyük ve əcib işlerinden danışarlar. Allah'ın ruhu o kestler ki Allah'a iman getirdiler, onların yüreğinde vardır ve onlara kudrettir. Ta İsa Mesih isteyerler ve ondan itaat edersinler. Yirmi altıncısı dersdir. Nurun meselinde. Bundan da bak ki bir nefer İsa'ya iman getirildi. Düz bu kişi kimindi ki qaranlıqda qədəm idi. O neçə yol əyalı axır və günaha düşür. Son heç ışıq yoxdur ki onu hidayət edir. Bəxtdir ki biz İsa Məsihə iman gətiririk, o adam kimindi ki düz yolda və günüz ışıqda qədəm idi. İsa dedi, mən dünyanın ışığıyam. Əgər bir kəs mənə iman gətirir, daha qaranlıqda qalmaz. Allah ruhu qodosu verməklə özü imanlara kömək edir ki, onun iradəsi ilə zindəyi eləyərlər. Yirmi yedincisi təsvir. Allahın danışıqlarından itaat edəmək. Bir məsihi imandar o kəsdir ki, öz zindəyisində və fikrində Allahın kəlamından itaat edir. O, Allah'ı buna xatır ki, onun günahlarını bağışlayan görə şükür edir. Bir Məsihi işleri her qabili zina, cəng, dəva, oğurçuluq, yaqutları pərəstiş eləmək və ayrı Allah və ruhları pərəstiş eləmək eləməz. Ruhul Qudus bir Məsihiyə qudret verir ki, pislikdən və günahdan ayrıla və paş və düz edilir. 28-ci təsir, Məsihi xanımı. Bu xanivadiyyə ki, Allahın yoluna qədəm götürürlə baxın, kişi arvadına məhəbbət edir və arvad ərinə ehtiram qoyur. Qoy işdir ki, Allah bizə deyibdi. Onlar bir-birinə kömək edirlər, ta uşaqları belə tərbiyyət verərlər ki, Allahı istəyərlər və ondan peyrəvi edərlər. Bir Məsihi xanivadə görək həmişə vahəm dua edərlər və Allaha xidmət edərlər. 29-cu təsvir. Öz düşmənlərimizi dost bilin. İsa Məsih öz şagirdlərinə öyrətdi ki, hamını hətta düşmənləri də istəyəsinlər. Biz görək, hər kəsi ki, kömək ehtiyac varlarıdır, kömək edir. Hətta o kəslər ki, ayrı nücadlıqla qovumlandırlar. İsa Məsih bir məsəldə mərdüm üçün bir dənə kişiyə görə dedi ki, ayrı şəhərə müsafirət edilmiş. Oğurçular yolda ona həmlə eləymişdi və onu kötək vurmuşdular. Bir dənə kişi ki, ayrı qəbilədən idi, o məcruhi müsafiri ki, kömək ehtiyac var idi, tapdı və ondan pərəstarı elədi. O, bu işinə görə pul istəmədi. İsa Məsih buyurdu, biz də görək bu cür məhəbbət edəyək. 30-cu təsvir, Qudrətmən Məsih. Bu əfrad tilisinləri və butlar otdurlar. Onlar qəbl əzdü ki, İsa iman yetirərlər, və Məsihi olanlar bu şeylərə etiqat varlar imişdən. Amma Məsihə iman gətirənlər o şeylər ki, şeytan və ruhay napaşa təəlluq varar idi, özlərindən uzaq edərlər. Allah şeytandan ruhlar ki, napaşdılar və hamısı botlar və tilisimlərdən qudrətməndidir. Biz Məsihilər lazımdır ki, şeytandan qorxaq və fəqət gərək Allahdan istəyək ki, bizə kömək eləyə və bizi saxlayaq. 31-ci təsvir. O ruhlar ki, pak dörlə ixraz edir.
Bu tasvirde bir kişini görüyorsunuz ki tamamı vücudunu nafaş ruhlar doldururlar. Hatta möhkem ipler ve zincirler onu izzat veremiyor. Son nafaş ruhlar onun yüreğinde çok kudret aldılar. İsa Mesih emredildi ki nafaş ruhlar o kişinin terk edildiler ve onlar da onu terk edildiler. O kişi izzat taktı ve gitti o ittifakı düşmüştü hamı için tariflerdi. Mesih'in kudreti şeytanın ruhundan yukarıydı. Şeytan ve nafaş ruhlar gerek hamısı İsa Mesih'ten itaat edildir. Otuz ikinci təsvir, vəsvəsə. Bu təsvir bir dənə Məsihi iman olan görsədi ki, vəsvəsə olub ki, Məsihdən peyrəvi eləməyən. Şeytan istəyir ki, biz Allahı yaddan çıxartaq və həmişə pul, libas, sidar və nadırız işlər və məşrubat ziyanavərə piş edək. Amma şeytan yalan deyə vəsə eləyə bizi Allah'da və aradan aparaq. Bir Məsihi ehtimal və təvəkkül eləmək bir hesab və onunla peyrəvə eləmək ilə eləyə bilər şeytanın vəsvəsələrindən, şərindən, əmanda qalan. Otuz üçüncü təsvir. Əgər biz günah edəyək. İsa bir məsəl dedi. Bir cavan oğlan övün tərk elədi və uzaq ilə getdi və pis işdən çıxdı. O zina elədi və hamısı pulları ki, atası ona vermiş idi, hədərə verdi. Pulu qutarandan sonra böyük qəhri gəldi və o çox fəqir və az oldu. Və cavan oğlan günahlarına görə keyləmişdi, mütəəssif oldu. Və atasının yanına qayıtdı ki, və ondan istədi onu bağışlayaq. Atası ona çox məhəbbət elədi və onu bağışladı. Bu məsəl bizə öyrədir ki, əgər biz günah elədik, gələk o günahımıza etiraf edək və ondan tövbə edək. Allah da tüm bizi istəyir, bizim günahlarımızı bağışlar və təzədəndən bizi öz yanına gətirər. Otuz dördüncüsü təsvir. Məridçilik. Bu kişi ilə arvad əbsurdə və narahatdılar. Çünki bir dənə əzizlərindən mərizdir. Bəxti Məsihilər mərizdilər, görək nə eləyərlər. Onlar görək dua eləyərlər və mütməyin olarlar ki, hər nə Allah səlah bilsə, onlara əta eləyəcək. Allah əgər istəsə, o mərizi şəxsi şəfa verər və ya o ki, ona kömək eləyək ta düz davamı tapa. Allah bizi istəyir və hər nə ki, o öz uşaqları üçün ittifaq şeyri onun kontrolundadır. Allah o kəslər ki, imanları vardı, şeytandan məhfuz edildi. Bəs biz görək şeytandan qorxmayaq. Çətin məvaqədə İsa Məsih bizləndir ki, bizə sol və aramış verək. Otuz beşimizi təsvir. Ölüm. Biz hamımız bilirik ki, bir gün öləcəyik. Amma ölümdən sonra bizim başımıza nə mələ gələcək? Bəxti bir imandar Məsihi ölsə, onun ruhu Məsihə qoşular. Kitab-ı müqəddəs ki, Allahın kəlamidir buyurur, biz gedirik da İsa ilə olar. Buna xatir o kəs ki, Məsihin yanına getdi, yoldaşları görək narahat olmayarlar. Biz görək ölümdən qorxmayaq, çünki Allah bizi istəyir və bizi günahdan uzaq edir. O kəslər ki, İsa iman gətirməyiblə bu böyük ümiddən, yəni zindiqi əbədi eləmək Allahla ölməkdən sonra yoxlarıdır. Onlar həmişə Allahdan uzaq qalacaq və əzabda qalacaqlar. Aya bilirsiniz, siz öləndən sonra hara gedirsiniz? Otuz altıncısı təsvir. İsa Məsihin bədəni. Bu təsvirdə insanın müxtəlif qismətlərini görürsünüz. Bədənin hər qisməti öz məxsus vəzifəsini əncam verir. Göz görmək için, qulaq eşitmək için və ağız danışmaq və qəzaymək için. Bədənin tamam qismətləri bir-birindən işlərlər. Əgər bir özvi bədənimizdən məcruh olsa, tamamı bədənimiz narahat olar və ağrır və onun ağrısını ehsas edər. Allah buyurur ki, imandara nə Məsihi hamısı bir dənə bədənin əzasıdırlar ki, ondan kilisa deyirlər. İsa Məsih bu bədənin başıdır. Allah hər Məsihi imandara bir müşəxəs işi tapşırıbdır. Bir nəfər kilisanın çoxanqusudur, ayrısı suru doxir, biri müəllimdir və biri kişavəz ya aşbəz. Bunların hər biri görək Allahın Məsihi için işləyərlər, ta bədənin hamısı dəri olar. Hamısı imandarlar görək bir-birlərindən çox istəyərlər və bir-birlərinin həmkarı edəyərlər. Bundan qeyrət İsa Məsihin bədəni rəm çəkər.
37-ci təsvir. İbadət üçün bir yerdə cəm olmaq. İmanı olanlar görək Allahın ibadətinə görə bir-birinin dövrəsinə yığışarlar. Biz görək müqəddəs kitabı oxuyaq və ondan öyrəşək. Görək ruhani sürdanla Allah'ı sitayiş və dua edək. Biz görək Allahın işlərindən pişirəft üçün hədiyə verək. Allah həmçinin bizə dəstur verir ki, İsa Məsihin ölməyin həmişə yadımızda saxlayaq. Bu təsvirdə görürsünüz ki, iman gətirənlər bir-birindən çörək yeməkdə və içməkdəki səmboliyyəz İsa Məsihin bədəni və qanunlandığı şərikçilik edirlər. Çörək bədəni İsa Məsihdir ki, səlibin üstündə bizə xatir öldü və içmək Məsihin qanı idi ki, bizim günahdan nicat verməyimizə görə töküldü. Otuz səkkizincisi təsvir. Məsih təzədən gələcək. Özür ki, İsa bizə qor verirdi, bir günə nacahani o göydən yerə gələcək. O gələcək ta xanavadəçinin əzasını, yəni iman gətirənləri özü ilə apara. İsa o etsə iman gətirənlər ki, ölübdi, qiyam elətdirəcək və onların qəbrin xali qoyacaq. O iman gətirənlər ki, dirildilər, onunla göyə gələcəklər. Biz hamımız İsa Məsihi göydə görəcəyik və ta əbəd onunla qalacaq. İmanı olmayanlar yerdə qalacaq və Allah ona görə davəri edəcək. Biz düz bilmirik ki, İsa'nın vaxt gedəcək, vəli görə gözümüzü hər şəraitə amadə edək. Aya, əgər Allahın Məsihi bir gün gəldi, siz amadəsiniz, onunla mülaqat edəsiniz. 39-cu təsvir. Səmər gətirmək. Həmincür ki, meyvə ağacı bu təsvirdə meyvə gətirir, bir Məsihi də ruhunun səmərini ələ gətirir. İsa Məsih dedi, mən üzüm ağacıyam və siz onun şaxələrisiniz. Əgər mənlə qalsınız və mən də sizinlə qalsam, çox meyvə verəcəyik. Ruhun Qudus bizim ürəyimizdə zindəq edir və işləyir. Tam məhəbbət, xoşi, səlaməti, səhv, yaxçılıq, başı aşağılıq, pərdizqarılıq bizə ələ gətirir. Əgər ağacın şaxələri meyvə verməsə, onu kəsərlər və ustazlar. Səməri Ruhun Qudus görək imanların zindəqisində görükər. Və bu bahis olar ki, gövdəki atlar böyük olur. 40-cı təsvir. Ayrı kəslərlə danışmaq. İsa Məsih hamlı iman gətirənlərə dəstur verdi ki, gedərlər və nizat tapaqların ayrı yerlərdə müşluq edərlər. Və deyərlər ki, onlar da eləyə bilərlər ki, günahdan və cəhənnəmdən nizat taparlar. Bu təsvir bir dənə imanlar görsədir ki, Məsihdən itaət edib və nicat tatbaqların, müştuluğun ayrı adamlar üçün danışır. Ruh Orqotos bizə kömək eləyəcək ki, İsa Məsih üçün şəhadət verək. Xob, əziz yoldaşlar, siz eləyə bilərsiniz ayrı adamlar üçün şərh verəsiniz ki, bu kitabın təsavirindən nəmələr örgəşdir.